بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. تقدم معنا في الدرس الماضي أن المسلم لابد أن يأتي قبل أن يصلي بشروط الصلاة. بسم الله والصلاة والسلام على رسول الله. Bunun altında biz her kana bir Müslüman namaz ötmekçi olsa birinci namazın şartlarını ada kılış gerek de öttük. الآن أتى بشروط الصلاة استقبل القبلة وستر العورة اللي تقدم معنا. Hazır mesela adam namazın şartlarını toluk ada kıldı, toluk ulanı kıldı. Emdi kanda kıldı. السنة أن يصلي إلى سترة. سنة بوغني أجر أدم نماز أقصى سترة يقنشب نماز أقص. إلى جدار. مثلا تام قبلامدو. أو مثلا يعني شيء مرتفع. ياكي برابر استن تغان ناس يبولامدو. لكن لا يصلي إلى نار. لكن أتقى قرب أقصى أتقى قرب أخمص لك كيرك. إلى شيء يلهي عن الصلاة الفاز مثلا أو أناس يلعبوا كورة. ياكي نمازن أوني diqqətinin çəçidigan nəsələrə qarab namaz oxumasını kerak. Məsələn, televizor bolamdı və ya ki oynayıb atqan adamlar bolamdı, şulara qarab namaz oxumasını kerak. Hətta bəzi səcadə alən indana bəzi səcadə fiha zəxarif tulhi musalli. Hətta bəzi bir cəy namazla hazırkı vaxtımızda namaz oxuyatqan adamın diqqətini çəçidi. Au takul səcadə məsələn alayha القبة قبة القبة التي على قبر النبي صلى الله عليه وسلم هذه لا يجوز الصلاة عليها. ياكي بعض بر مثلا جاي نمازلنا جاي نمازلنا بعمر من صلى الله عليه وسلم من قبرنا مستدي كي تغان قبة يعني أشو يشو نما بولدو بندا جاي نمازلنا نماز وخش دروس أمس. لا لأنه في هذه الصورة كأنه يعبد قبر النبي صلى الله عليه وسلم. Aşu cenamazdan eğer adam silip namaz okusa, huddi kabir, Peygamberimiz sallallahu aleyhi ve sellem'den kabirge namaz okutkandek bolup hesaplıyor. Naam, annazar daimen yakun ila mavzi'i sujud. Namaz okuganda daim adam secde kılgan yerige karaş lazım. Al-iltifat al-yasir anil qibla, hada makruh. Eğer adam kıbledin azraq yüz örse, bu makruh bolup hesaplandı. Al-iltifat al-kathir muharram, ve ahyanan qad yubtil as-salah, idha rafa' basahu mesela ila s-sama. Lekin eğer adam köp namazda kıbleden yüz ürse, mesela üstüge karsa ya ki başka bir yere karsa bu haram buludu. Hem şundakla hatta namazda mı batıl kılış, bika kılış mümkün. يجعل الرجلين على استقامة المنكبين, على استقامة البدن. Adam namaz durganda özünün putlarını, özünün mühürlüğe ten kılıp durdu. Yani la yufarrij hakada. Özünün putunu katlık açmaydı. Naam. Au la yadum hakada mesela. Yaki katlık yakınlaştırmaydı. Ama ec'ala meftuha hakeza. Yaki aşuna kılıp muşuna kalette tutmaydı. Ama yani mazmuma hakeza. Yaki aşuna kalette tutmaydı. Ala istikamet el beden. Üzünün bedeninin halde bu işe, üzünün mürge karab aşuna kılırdı. Naam. Yec'al el batın el keffeyn mazmumet el asabi' جهه القبله هكذا قائلا الله اكبر حذو الاذنين وحذو المنكبين هم شنداقلا özünün qolunun barmaqlarını him tutup qibliga qarab turup yoki özünün mörge qadar yoki özünün quluqiga qadar kötürdi. Naam. عندما الان يرفع مع الرفع او قبل او بعد يقول الله اكبر. Qolunu kötergəndə yoki qolunun kötürüşünün aldıda yoki qolunu kötürüb boğandan kin Allahu akbar deb etidi. As-sunna yarfa al-yadayn fi arba'ati mawadi'. Sünnət olub hesablanığını namazda 4 yerdə qolunu kötürmək. Inda takbiratul ihram. Takbiratul ihram yani namaza kiriş takbiri vaqtida. Wa inda at-takbir lir-ruku'. Rukuğa takbir qılıb düşkəndə. Wa inda rafa' min ar-ruku'. Rukudun takbir kılıp götürülgende. Ve indel qiyam min etteşehhud el evvel ila rak'at el thalise yukabbir ba'den yakub. Eğer namaz 3 rekatlik ya ki 4 rekatlik olsa birinci teşehhudun kopkanda aşu vaxtada kolunu götürüş sünnet olup hesaplandı. Naam. Ba'den yukabbir yakul Allah akbar hadhu el uzunayn av hadhu el minkibayn. Adam özünün kolunu kulakka beraber ya ki özünün mühürüge beraber götürüp Allahu akbar digendin kiyin. Naam. Yada باطن كفه اليمنى على ظاهر كف اليسرى والرزق والساعي يعني يضع وضع هكذا على صدره. Özünün oñ qolının alqınını sol qolğa qoydu. Yani muşunda qalatı. Şeyh köstü turıp atqandek qoydu. Au yaqbid qabd hakala. Yaki tutup muşunda halatta qoydu. Al axta. Qanaq xatalıqlarını namaz oquğuşlar qıldı. Yufarrij al an hakala lit takbir. Bazen la takbir etqan halda barmaqlarının arasını açdı.
Ha ya emes şehmetel uzunayn hata. Ya ki özünün kulukını tutudu. Naam. Au yukabbir huna mesela hadu sırra mesela. Ya ki kolunu toluk götürmeye mesela özünün koskığa beraber götürüp kaldı. Kedalike bazı nas kad yakbız hakada. Ya ki özünün ceynigini tutup aldı. Au yakbız hakada. Ya ki muşunda kışı köstüp durup atkan. Au yada ala kalbi. Ya ki kalbige koydu. Au la yakbız aslan. Ya ki əslində heç qana bir qolunu qoymamışına xalatı turdu. La. هو الان يقبض دون تكلف على صدري. يضع او يقبض على صدري دون تكلف. Namaz oxuyan adam məşunda xalatı özünün meydigə qolunu qoydu. Naam. Yustahab lahu الان هنا ان يقول دعاء الاستفتاح. Mustahab bolğanı məşu halatda məşu yədə istiftah duasını oxumaq. Bi ay dua varid an nabi alayhi salatu vesselam. Qandaqla Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən dua gələn bolsa, o duanı oxusa, o müstəhəbb olurdu. Kan yaqul məsələn? Məsələn, subhanak allahumma bihamdika və tebaraka ismuka və taala jadduka və la ilaha ghayruk aw ghayra hada min al-ad'a al-warida an an-nabi sallallahu əleyhi və səlləm. Şeyx itqandak subhanak allahumma və bihamdik deyən duasını yəki Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən gələn başqa dualarını oxusa, hamısı müstəhəbb olub hesab olunur. Thumma al-an ba'daha yaqra al-fatiha. Onundan keyin adam Fatiha surəsini oxuyurdu. يستعيذ أعوذ بالله من الشيطان الرجيم. Onun aldı da أعوذ بالله من الشيطان الرجيم dedi. من همزه ونفخه ونفثه. من همزه ونفخه ونفثه دب قشيدو. نعم أو أعوذ بالله السميع العليم من الشيطان الرجيم. بكل صيغة استعاذة وردت عن النبي عليه الصلاة والسلام. Yaki her qandaq peygamberimiz sallallahu aleyhi ve sellem'den rivayet kılınğan istiazla bolsa şolanı oqup namazğa kirişse boludu. نعم ثم يبسمل يقول بسم الله الرحمن الرحيم. Onundan keyin, ya'ni avuzuni deb bo'lgandan keyin bismillahirrohmanirrohim deydi. Thumma yaqra al-Fatiha. Onundan keyin Fatiha surasini o'qiydi. La budda an yaqra al-Fatiha kamila. Fatihani to'liq o'qish lozim. Murattaba. Tartib bo'yicha, ya'ni oyatlarning tartib bo'yicha. Bi harakatiha va kalimatiha va ayatiha va hurufiha. Fatihani to'liq o'zining so'zlari bilan, harakatlari bilan, harflari bilan o'qimoq kerak, lozim. Va la tuk minha shay. كيف لا يترك من الفاتحه حرف او حركه فاتحهن هیچ قنا بر حرف یاکی هیچ قنا بر حرکتن تاشلسا بولمایدو نعم اذا اهم سوره عندنا لابد ان تتعلم وتضبط هي سوره الفاتحه بوندن بر واساق بولدو کی ان مهم سوره ادم اوگونیش керек болган هم شوندقلا توغرو اوقوش керек болган سوره سوره فاتحه دور وعندنا يعني خطا شائع عند الكثير Bəzi bir adamlarda bir xatalıq var, o xatalıq köp adamların arasında taqığan. Allazina, huwa yaqul allazina. Məsələn, allazina deyən sözünə allazina deyib oxuyurdu. Ya yata'awad, yukhrij al-lisan yaqul allazina. Allazina. Doğru oxumaqçı olsa, əgər adam doğru oxuyadısa, özünün dilini çıxırıb allazina deyib oxuş lazım. Ay, fa akhraj al-lisan inşallah tuntaq nutq sahih, yaqul allazina. Əgər də dilini çıxırıb oxusa, doğru oxuyurdu. Allazina deyib doğru oxuyurdu. نعم اذا انتهى من الفاتحه يقول امين اي اللهم استجب فاتحهن اوقوب بولغاندан кийин امين деди امиннин мааниси اي الله قبول кылган яни дуамын ижабат кылган ثم بعد هذا يستحب له ان يقرا ايه فاكثر او سوره فاتحهن اوقوب بولغاندан кийин мустахаб болгону бир аят боламды яки бир аяттын жыкырап боламды яки сура боламды окуш نعم مثلا يريد يقرا سوره الاخلاص يقول بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد مثلا اگر ده اخلاص سورسنی اوقماقچی بولسا فاتحهنی اوقوب بولغاندان کین بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد دب اخرغچی اوقویدو نعم ثم بعد هذا يرفع اليدين يقول الله اكبر يكبر حذو الاذنين او المنكبين onundan keyin adam yana qolunu kötürüp özünün quluqığa bərabər yəki özünün dolusuna bərabər qolunu götürüb Allahu Akbar deyib təkbir etdi. Naam. Yec'al al-mirfaqayn mamduda. Həmçinin özünün qolunu sozdu. Yaqbid ala rukbatay. Özünün tizini tutdu. Yec'al ar-ras ma'a ad-dhahr ala istiqama wahida. Həm özünün beşi ilə dümbüsünü bir mərtəbədə qoydu. Naam. Yəni o vaqif hakala al-an yəqul Allahu Akbar yabka. Naam. Allahu Akbar deyib məşunda qəlatlar ruku qıldı. Bəzən-nəs, yəni yoxdur, yıtaqdır, arası həkədə. Bəzi bir adamların xatalığı özünün beşini bəkpəs şürüb aldı. Əvə yarfə arası. Ya ki, beşini kötürüb aldı. Əvə yəsini hünəl mürfəqəyin zənəm mürfəqəyin zənəl zahar. Ya ki, qolunu məşunda qəlatı qoyub aldı. Yuhavul qadrın mustatağın yəkunu zahar alə istiqama vahidə mə'a arası.
Adam kudreti yetişçe özünün bişirilen dümdüzünü bir mertebeye koyuşka tırış lazım. Yakul Subhan Rabbil Azim marra vahide vücubun. Rukuda Subhan Rabbil Azim'ni bir kıtım deyiş vacip. Ve istahabbeni hezid Subhan Rabbil Azim. Ama bir kıtımdan köpürek deyiş mustahab, yani savaplı olup hesaplanır. Av subbuhun kuddus Rabbil Melekti ve Ruh, av subhanak Allahümme Rabb. Bikul ma varad alin Nebi sallallahu aleyhi ve sellem. Hem şunakla meylip. Kandakla dua Peygamberimiz sallallahu aleyhi ve sellem'den ruku halette okuganlığı kese, şu dualarını okusa hemisi mustahap olup hesaplandı. Naam. El-an beyne ar-rukur ve beyne el-i'tidal el-qiyam beynehuma ma'a raf'a l-edin yakul sami'a Allah limen hamide ve yarfa. Adam rukudun beşini kötegen halda, yani turup poğandın ki nemez, beşini kötürüp turvatkanda sami'a Allah limen hamide degen sözü deydi. Naam. Yani el-an huve raki' hakan el-an. Mesela eğer adam muşunda kalete rukuda tutsa يقول سمع الله لمن حمده. Turvatkan halda سمع الله لمن حمده. İle istakam ona يقول ربنا ولك الحمد. Toluk turup boğandın kiyin ربنا ولك الحمد dedi. يخطئ كثير من الناس يعني يقول راكع هنا بعد يقول هنا سمع الله لمن حمده. خطأ هنا قول ربنا ولك الحمد. Bazı bir adamla hatalaşıp turup boğandın kiyin سمع الله لمن حمده dedi. Aksinçe birinci سمع الله لمن حمده turvatkan dedi turup boğandın kiyin ربنا ولك الحمد dedi. أيضا عندنا إشكال في انكشاف العورة في من يصلي في البنطال. أنا عندما يركع ويسجد إذا تنكشف العورة فالصلاة باطلة سواء علم عن انكشاف العورة أو لم يعلم. أم شو دخل أبو يدا بومايدغان برناسة بعض برادمنا نماز وقعاندا ركوع قلاندا ياكي سجدة قلاندا دمبس إشلب قلدو. أعرف ده دمبس إشلب أبرت إشلب قلان بولسا نامزه باطل بوب كيدو بيكاب بوب كيدو. Meyli onu kasten kılamdu eki kasten emes mu? Naam. Al-an ize istekam huna, yakul Rabbena ve lekel hamd. Adam kubbuğandın kiin Rabbena ve lekel hamd deb itidu. Ve istihab lehu en yezid bima varad anil Nebi sallallahu aleyhi ve sellem. Hem şunakla Peygamberimiz sallallahu aleyhi ve sellem'den kegen dualarını ziyade okusa bu mustahab olup hesaplandı. Thumma ba'di hala yessud alel a'za'a s-seb'a. Onun din kiin insan adam yette azaga secde kıldı. Yette azanı yege koyup secde kıldı. El-cebha vel-am, vahid. Birincisi özünün pişanısı bilen özünün burnu. Ve batın el keffeyn. İşki kolunun alkını. Ve rukbeteyn. İşki tize. Ve batın asabi' el rijleyn. Hem şundakla putunun parmaklarının batın terapi yani içki terapi. Naam. Labud en tekun es seb'a da' alel ard. Muşu yette azanın hemmesi yeğe getik iş lazım. Naam. Aydan yucafi beyn, yuba'id beyne thalafeti eşya. Hem şundakla adam namaz okuyatkanda üç neslini üç neslini jırak tutudu. Beyne as-sak vel fakhid. Üzünün yotunu puttun. Vel fakhid vel batın. Hem şundakla putunu üzünün kosuğudun. Ve ona el-ibd. Hem şundakla üzünün kolunu üzünün kosuğudun jırak tutudu. Lakin tevassut yani la ifrat yemtetke ennehu naim ve la yandam. Lakin hem nesli de otura halga otura halda buluş gerek. Yani bek mu sozulup gitmeyi bek mu yapılması gerek. Yazım arrajlayın. Üzerine ışkı putunu koşuldu, him kıldı. Yazım arrajlayın ve yubaid beyni hâet terâti eşya. Ama şu üç azanı, üç azanı zorak kıldı. Naam. Yakul Subhan Rabbi A'la marra vahide vücuben müstehab lehni zil bi mevrat. Subhan Rabbi A'la'nın bir kıtım deyiş vacip olup hesaplandı. Onun adını köpürek deyiş müstehaptır. Naam. Min el-akhtâ enne yada al-merfeqeyn al-arv. Adamlar namaz okuyatkanda kıldığın hatalıkların özünün bilgini yege koyuş. Av yarfa rijlay. Yeki putunu kötürüş. Av yada ihdama ala ukhra. Yeki bir putunu bir putunun üstüne koyuş. Av yada hakeza mesela. Yeki putlarına muşnak yani parmaklarının içki tarafına emas teşidiki tarafına koyuş. Naam. Sonra ba'de hada yukaffir ve yajlis. Yekul Allahu akbar. Andırkin adam Allahu akbar deb tekbir edip oturdu. Ya yansib el yumna. Özünün on putunu tik turdu. Tik koydu. وَيَعْلَ بَاطِنَ أَصَابِعَ الْيُمْنَ عَرْضُ وَيَفْرِشَ الْيُسْرَ وَيَجْلِسْ عَلَيْهَا. Hem şundakla sol putunu sozup, aşu sol putuğa oturdu. نعم. وَمِنَ الْأَخْطَاءِ أَنَّهُ مَثَلًا يَعْنِ يَجْلِسْ هَكَذَا. Adamların kıldığın hatalıkların mesela muşuna kalete oturup oldu. اَوْ يَضَعْ الْرِجْلَيْنِ عَلَى أُخْرَى وَيَجْلِسْ هَكَذَا. أيضا أخطأ. Ya ki bir putunu bir putunun üstüne koyup muşuna kalete oturup oldu. دائماً الجلسات في الصلاة كلها يجلس هكذا. Namazının her bir oturuşu da muşuna oturuş gerek. إلا في التشهد الأخير في الصلاة الثلاثية والرباعية يتورط يجلس هكذا. فقط لا أشدكت لك يكي تتركت لك نمازنا وقصا آخر التشهد وطاقنا تورك حالتنا مشنا حالتنا وطرد. نعم في الجلوس يعني يجلس يجعل
أطراف الأصابع نهاية الفخذين أول الركبة. Eğer adam otursa özünün kollarının parmaklarını tızğa qartıp mujna oturuş kerek. Yani kolunun parmakları tızının beşida turuş lazım. في التشهد يشير بإصبعه يحركها ويدعو بها. Teşehhud okuganda özünün kolunu kötürüp hem şundakla onu hareketlendirip dua kılıp okuş lazım. بين السجدتين يقول مره واحده وجوبا رب اغفر لي. İşki secdenin arasında adam Rabbi gfirlini bir kıtım deyiş vacip. Ve istihabbeni yüzid. Rabbi gfirli, Rabbi gfirli, Rabbi gfirli. Hem şunda kula bir kıtımdan ziyade okuş bu müstehab olup hesaplandı. Naam. Thumma yasjud. Andırken yani secde kıldı. Thumma yakum. Yani kopudu. Yusalli thaniye kema salli l-ula. İşkinci rekatını huddu birinci rekatını ötegende göteydi. Lakin bidon dua istiftah. Lekin ikinci rekatta istiftah duasını yani subhanakallahumma ve bihamd subhanakallahumma rabbana ve bihamdik degen duanı okudu. Fe iza atamma rak'a saniye jalasa lit teşehhud. İkinci rekatını ötüp bolgandan keyin teşehhudqa oturdu. Yaqul et teşehhud el varid an nabiy sallallahu aleyhi ve sellem. Peygamberimiz sallallahu aleyhi ve sellem'den kelgen teşehhudnu okuydu. Ve salat ibrahimiyye. Hem şunda qala salavat okuydu. Ve iza kanet hadi's salat thunaiyye al'an يستحب له أن يستعيذ بالله من أربع. Eğer bu namaz iki rekatlık namaz bolsa, müşahalda yani teşehhud ile salavatını okup bolgan erkin tört nesilden Allah'ın panah tileş müstehab oldu. يدعو بما أحب والأولى أن يدعو بالأدعى الواردة عن النبي صلى الله عليه وسلم. Hem şunlarla kandak halgan duaları bolsa şulanı kısa buldu. Lakin evzel boğunu Peygamberimiz sallallahu aleyhi ve sellem'den kelgen dualarını okuma. يدعو في السجود ويدعو الآن قبل التسليم. Namazda dua kıldığın yere secdede dua kıldı. Hem şundakla salam birişten aldı da teşehhütte oturan otağında dua kıldı. Thumma ba'du hâzı yusallim. Onun dünkü salam birdi. Esselam yekun fakat bir ra's. Salamını fakatla özünün birşini hareketlendirip kıldı. Esselamu aleyküm ve rahmetullah. Esselamu aleyküm ve rahmetullah. On ve sol tarafki karab durup esselamu aleyküm ve rahmetullah deyip salam birdi. Ba'dan nez yarfa ra's hakele bisselam. Hata. Bez bradın. Bazı bir adamla salam kılganda bir şeyini götürdü. Bu olsa hatalık. Ve bazı nas üsellim hakada qalil la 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 üsellim bi ra'si ila al-jiha al-yumna. Yanharif qalilan. Naam. Bazı bir adamla özünün bir şeyini toluk oң tarafka burmay, belki azraqla burap şunun bilan kupaylandı. Bu mu hata? Ve bazı nas yanharif bi minkabay. Yani hakada üsellim assalamu aleykum ve rahmetullah. Hada hata. Bazı bir adamla fakat bir şeyini la burmay, hatta özünün mörüsünü mü burap durup salam kıldı. O bazı nas yani yadırıp alaka khalay au fit teslim el yemin hu akala lil isar. Ya ki bazı bir adamla kollarını özünün putlarına vurdu, ya ki kollarını götürdü, bu hepsi hatalıkla. Naam, fe iza sellem inteha faraga min as-salah, al-an yestagfir, estagfirullah, estagfirullah, ve kezalike tesbih el-varid an-nabi aleyhissalatu vesselam. Sallallahu aleyhi ve sellem. Adam salam kıp olgandan keyin, İstihbarını üç kıtım okuydu. Yani estağfurullah, estağfurullah, estağfurullah okuydu. Onun için Peygamberimiz sallallahu aleyhi ve sellem'in gelgen dualarını mı okuydu? Vallahu a'lemu sallallahu aleyhi ve sellem'in nebiye Muhammed ve aleyhi ve sahbihi ve sellem. Allahümme sallallahu aleyhi ve sellem.